Salam əziz abituriyentlər, bugün sizlərə qan-damar sistemindən, qan qruplarından və genetikadan qarışıq bir situasiyanın izahını verəcəm. Onlayn dərslərimizə qatılmaq üçün 051 447 0251 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dekabrın 15-i üçün biologiya 11-ci siniflər, hətta onlar da qatıla bilər. Proqramı bitirəcəyimiz tam sıfırdan bir qrup başlayır. Yerlər məhduddur. Dərslərə qatılmaq üçün, ətraflı məlumat almaq üçün WhatsApp-dan əlaqə saxlaya bilərsiniz. Vaxt itirmədən gəlin situasiyamıza keçək. Deyir, insanın qan qrupları elektrositlərdə və qan plazmasında olan xüsusi zülallarla əlaqədardır. Müəyyən olunmuşdur ki, qanın elektrositlərində A və B antigenləri, qan plazmasında isə anti-A və anti-B antitellərinin mövcudluğundandır. Bundan yaranır. Bu maddələrin müxtəlif kombinasiyalarına asılı olaraq insanlarda 4 qan qrupu mövcud olur. İnsan qanında eyni adlı antigenlər və antitellər eyni vaxt mövcud ola bilməz bir yerdə. Biz bilirik ki, bizim 4 cür qan qrupumuz var. Bunlardan birinci qan qrupu, mən indi burada qeyd yazıram. O qeydləri siz özünüz üçün götürə bilərsiniz. Birinci qan qrupu, ikinci qan qrupu, üçüncü qan qrupu və dördüncü qan qrupu. Birinci qan qrupu olur 0-0 genotipi. İkinci qan qrupu AA və yaxud da A0 ola bilər. Üçüncü qan qrupu BB və yaxud da B0 ola bilər. Dördüncü qan qrupu isə yalnız AB şəklində olur. Biri var antigen, biri var antitel. Bunu biraz aşağıdan yazın. Biz tam başa düşək bunu. Birinci qan qrupu 0-0. Var antigen, var antitel. Bu hissəni belə ayıraq. Buradan üstdən yazıram antigen. Antigen A, antigen B. Bu şəkildə işarətləyirəm. Sonra bu təbii ki, elektrositdə olan bir şeydir. Bir də qan plazmasında olan bir şey var. Antitel. Birinci antigeni yazın. Daha sonra antiteli yazaram. Burada saxlayaq. Deməli, biz genotipə uyğun antigeni genotiplə müəyyən edirik. 0 o deməkdir ki, yəni nə A antigeni var, nə B antigeni var. Heç biri yoxdur. Amma antitel hər ikisi var plazmasında. İkinci qan qrupunda A-dan ibarətdirsə A var, B yoxdur. Əgər antigen A varsa, antigen B olmalıdır. A olmamalıdır antitel. Çünki burada qeyd olunub antigen və antitellər eyni vaxtda bir yerdə mövcud ola bilməzlər. Olmaz. Sonra davam eləyək üçüncü qan qrupuna. Üçüncü qan qrupunda görürəm ki, antigen A yoxdur, B var. Antigen B varsa, antitel A olmalıdır, B olmamalıdır. Dördüncü qan qrupunda həm antigen A, həm də antigen B var. Deməli, plazmada heç bir antitel olmamalıdır. Bu şəkildə. İndi mənə burada verilənlərə baxıram ki, mən buradan qrupları müəyyən edim. Bunlar hansıdır? Burada mənə deyir, qan plazmasındakı antitellərin mövcudluğuna görə. Deməli, bunun antitel A-sı varsa, antitel A varsa və B yoxdursa, deməli, bu X üçüncü qan qrupudur. Bunu biraz nazik yazaq. X üçüncü qan qrupudur. Y isə antigenlərdən heç biri yoxdur. Heç biri yoxdursa, deməli, Y dördüncü qan qrupudur. Sonra Z-də isə həm A var, həm B var. Hansı qan qrupunda antigen həm A, həm B var? Antitel daha doğrusu birinci qan qrupu. Deməli, Z birinci qan qrupu imiş. Sonra K-da isə bizə deyir anti-B var. Anti-B varsa antigen A var. Deməli, o zaman bu ikinci qan qrupuna malikdir. Artıq bu hissəni mən götürürəm. Bura artıq bizə lazım deyil. Başlayaq, davam eləyək digərindən. Deyir, K və Y-in qan qruplarını müəyyən edin. K nədir? Y nədir? K, baxıram ki, nədir? İkinci qan qrupudur. İkinci qan qrupudursa A ola bilər və yaxud da A0 ola bilər. Y isə dördüncü qan qrupudur. 4-dürsə AB ola bilər. Burada mən baxıram ki, K üçün 2 genotip yaza bilərəm. 1 fenotip.
Bu nə deməkdir? Yəni görürsüz, həm AA vəziyyətində var, həm A0 var. 2 dənə müxtəlif genotip yazmışam. Amma hər ikisi də xaricdən ikinci qan qrupudur. Bir fenotipdir. AB isə bir fenotip və bir genotipdir. Buradan cəm şəklində də yaza bilərsiniz. 3 fenotip, 3 genotip, 1 fenotip kimi. Sonra deyir ikinci qan cədvələ əsasən qan qruplarına malik ata-ananın uşaqlarının hər biri 4-cü qan qrupu ola bilər. Cavabınızı Pernet cədvəli ilə əsaslandırın. İlk öncə biz onu bilməliyik ki, hansı valideynlərin 4 qan qrupunun 4-ünə də uyğun övladı ola bilər. Bu A0 ilə B0, yəni ikinci qan qrupu ilə 3-cü qan qrupu olan valideynlərin övladından. İkinci qan qrupu olan kimdir? K və sonra 3-cü qan qrupu olan kimdir? X. Deməli, K və X-in övladları ola bilər. Plus da ki, A0, B0 vəziyyətində olsa. Pernet cədvəli qursam, məsələn, mən belə bir cədvəl hazırlayım. Tutaq ki, belə də bir xətt çəkim, biraz da yaxınlaşdırım. Tutaq ki, bu erkəyin, bu dişinin qametləri olsun. A versin, 0 versin. Bu da B versin, 0 versin. Pernet cədvəlimizi hazırladım. Başqa bir rənglə A ilə B birləşsə AB 4-cü qan qrupu, A ilə 0, A0 2-ci qan qrupu, 0 ilə B, B0 3-cü qan qrupu, 0 və 0 1-ci qan qrupu olacaqdır. Bu da bizim Pernet cədvəlimiz. Növbəti keçək 3-cü sualımıza. Buradan da bizə qeyd edib ki, X, Y, Z bunlardan hansıdır? Doğrudur, qan köçürə bilər. Baxaq, K-ya demişdik biz deməli ikinci qan qrupu. Z-ə demişdik biz birinci qan qrupu. Y-ə demişdik 4-cü qan qrupu. X isə 3-cü qan qrupudur. Deyir, düzgün olanları müəyyən edin. Məsələn, birinci qan qrupudur Z. Z birinci qan qrupu. Hamıya qan verə bilir. Deməli, o zaman 2 də doğrudur, 3 də doğrudur. Çünki hər kəsə qan verə bilir. Sonra, hər kəs, belə deyək, 4-cü qan qrupuna qan verə bilər. Ona görə 4 də doğrudur. Burada cavab olacaq 2, 3, 4. Bu da bizim situasiyalarımız. Yenə qeyd edirəm, dərslərə qatılmaq üçün WhatsApp nömrəmizlə əlaqə saxlaya bilərsiniz.